Biz Qəbələ ilə oyunda və oyun sonrası yaşanan xoşagəlməz hadisələrdən təəssüf hissi keçiririk və klub olaraq bununla bağlı rəsmi bəyanat da yaymışıq. İdman mədəniyyətinə sığmayan bu hadisəni pisləyirik. O ki, qaldı bir neçə gün sonra Qəbələdə baş tutacaq cavab maçına, bu barədə narahat olduğumuzu söyləmək olmaz. Çünki qonaqpərvər azərbaycanlıların bizdən asılı olmayan bu olayla bağlı eyni münasibəti göstərəcəklərinə inanmıram.